Mən bugün sizlere hamilelik vaxtı gripten, hamilelik vaxtı grip aşısından danışmak, grip peyvəndindən danışmak istedim. Ümumiyyətcə, bu soyuq dönemlerde artık grip virusu çok yayılıbdır, çok yaygınlaşıb, təbii ki, hamilelerde de çok yaygınlaşıbdır. İlk önce onu belirtmek istedim ki, grip özü birbaşa olarak plasentadan keçirerek uşağa herhangi bir zarar vermir. Grip zamanı dolaylı bir şekilde ilk trimestrede, yani 12-ci haftaya kadar yüksek ateş olmasını, aşırı temperatur olmasını biz istemirik. Neye göre istemirik? Çünkü yüksek temperatur olduğu zaman bu uşaqlarda yayrıq damaq dudaq, kalb anomalisi, nöral tip defekti, hidrosefali dediğimiz duruma gətirə bilər. Və o yüzden de 12 haftaya kadar grip olduğu zaman da xəstələrimizde yüksək ateşdən özlerini korumalarını öneririk. Təbii ki, xəstələrimiz bu zaman antibiotik istifadə olunmasını veya ateş temperatur düşürücü dərman istifadə olunmasını istəmirlər. Ama bunların yəni, hamiləlikdə zərərsiz olanlarını istifadə etmeleri kesinlikle önerilir ve biz hamiləlik vaxtı yüksək temperatur olmasını istəmirik. Bir diğer təhlükəli dönem hansı dönemdir? Bu dönem hamiləliğin son dönemlerinde, artık 30 haftanın üzerinde hamile oldukları zaman, gripe yoluxduqlarında influenza virüsüne ikinci olarak bakteriyel infeksiya koşulması ve bunun pneumoniyaya doğru ilerlemesi hızlanabilir. Neye göre? Çünkü hamilelik vaxtı uşaqlıq büyüdükçe iç organları diyafragma doğru, yuxarıya doğru büyümeye başlayır ve yuxarıya doğru sıxışdırır ve bu zaman ağciyərin belli həcim kapasitesi de azalır və ağciyərdə ikinci bakteriyel infeksiyanı da qoşulub griplə bərabər ciddi bir şekilde solunum yolu infeksiyasına, pneumoniyaya kadar götürüp, yoğun bakıma kadar götürebilir ve o dönemde erken doğumlara, yani mecbur doğumlara sebep olabilir. Bu yüzden de biz hastalarımıza, yani hamileliğin ilk trimestrinden itibaren son trimestri dahil grip aşısı, grip peyvənd eləməsini istəyirik. Çünkü biz ümumiyyətcə hamilelere peyvənd dediğimizde hamileler çok korkular peyvənddən. Korkmalarına sebep olacak bir durum yoktur. Grip peyvəndi plasentadan, necə ki grip virüsü plasentadan uşağa keçib zərər vermir, grip peyvənd donu kimidir. Yəni bu plasentadan keçib uşağa zərər vermir. Əksinə grip hormonunuzun qarşısını alır və sizdə oluşa biləcək bu fəsadları önləyir. Eyni zamanda bu aşı, peyvənd doğuma az qalan hamilələrdə immunoglobulin C və immunoglobulin A yaradır və bu yarınan antikorla anadan uşağa keçərək 6 ay ilk doğumdan sonraki 6 ay içərisində uşağın da bağışıqlıq sistemini yüksəldir və gripə qarşı uşağı qoruyur. Diqqətiniz üçün çox sağ olun.